Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi növbəti dəfə hüquqi və fiziki şəxslərə xəbərdarlıq edib. Dövlət Agentliyindən verilən məlumata görə xüsusi karantin rejiminin tətbiqi zamanı icazələrin alınması və monitoringi sistemi üzrə qeydə alınan məlumatların növbəti dəfə təhlilindən sonra icazə.egov.az portalından əsassız və lüzumsuz olan 50 min ədək icazə ləğv edilib. Bir sıra hüquqi və fiziki şəxslər tərəfindən əmək və ya xidmət müqaviləsi olmadan qeydə alınmış 100 mindən çox icazənin həmin bu portalda aktiv qalması müəyyən edilib. Ötən müddət ərzində onu da bildirim ki, portal daha da təkmilləşdirildi. İstifadəçilər üçün yeni funksional imkanlar yaradıldı ki, fiziki və hüquqi şəxslərə sistemə yerləşdirdikləri şəxslərlə olan hüquqi münasibətlərinin konkret qeydiyyatını aparmağa şərait yaradılsın. Hüquqi şəxslərin, vəzifəli şəxslərindən və sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslərdən tələb olunur ki, 2020-ci il 13 aprel tarixinədək portalın həmin bu yeni funksional imkanlarından istifadə edərək əvvəllər sistemə daxil etdikləri şəxslər arasından xidmət müqavilələri bağladıqları şəxslərin qeydiyyatını aparsınlar. Və bir daha bunu bəyan etmək istəyirik ki, hüquqi və fiziki şəxslər tərəfindən əmək müqavilələri və ya icazə.e-gov.az portalında qeydiyyatı aparılmış xidmət müqavilələri olmadan qeydə alınmış icazələr 2020-ci il 13 aprel tarixindən etibarən avtomatik rejimdə ləğv ediləcək.